Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da yanvarın 13-ünə gözlənilən hava şəraiti açıqlanıb. Yanvarın 13-ündə Bakı və Şərq Yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub şək küləyi esəcək. Havanın temperaturu gecə 0-2 dərəcə istiyi, gündüz 3-6 dərəcə istili olacaq. Atmosfer təzyiqi normadan yüksək 781 mm civa sütunundan 777 mm civa sütununa enəcək. Nisbi rütubət 60-70% olacaq. Gecə şəhər ətrafı yollar buz bağlayacaq. Azərbaycan rayonlarında əksər rayonlarda hava yağmurlu olacaq. Lakin gecə və səhər bəz yerlərdə ara bir yağıntılı olacağı, sulu qar qar yağacağı gözlənilir. Ara bir duman olacaq. Şərq küləyi əsasən dağlıq və dağətəy rayonlarda ara bir güclənəcək. Avanın temperaturu gecə 0.5 dərəcə uşaqda, gündüz 27 dərəcə isti. Dağlarda gecə 15-20 dərəcə uşaqda, gündüz 3-8 dərəcə uşaqda olacaq. Dağlıq və dağətə rayonlarda yollar buz bağlayacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.